Salam, xoş gördük değerli Laf TV izleyiciləri. Laf TV efirdə işini davam etdirir. Sizinlə studiyada mənəm Afət Elman qızı. Studiyamızın qonağı isə astroloq, həm də Qarabağ qazisi Səbuhi Rəhimlidir və biz Səbuhi Rəhimli ilə bugün gündəmi dəyərləndirəcəyik. Xoş gəlmişsiniz Səbuhi müəllim. Salam, xoş gəldiniz. Səbuhi müəllim, yadımda da müharibədən az sonra idi. Çox az bir müddət keçmişdi. Sizinlə studiyada görüşdük və müsahibə aldıq. Və o zaman sizin bir proqnozunuz mənim yaddaşımda idi. Siz dediniz ki, ümumiyyətlə Qarabağ müharibəsi yenicə bitmişdi və hətta o zamanlar Ukrayna müharibəsi yenicə başlamışdı. Və bu tarixdə mart ayları idi. Siz dediniz ki, yeni düzən qurulur, yeni dünya düzəni qurulur və bu proses də gələnir. Yəni 2023-cü ilin sonunda yekunlaşacaq. Yenə də o fikrinizə qalırsınız mı? Ümumiyyətlə, mənzərə nəyi göstərir və proqnozlarınız nədir indiki hadisələrlə bağlı? Buyurun. Çox sağ olun dəvətə görə. Yox, əslində, əlim, bu 2021-ci ildə olmuşdu. Ukrayna müharibəsi yəni hələ başlamamışdı. Ümumiyyətlə, 91-ci ildə 2000 illik era başa çatmışdı. Balıqlar erası, yəni dünya elmi də bunu isbatlayır. Yəni bir era bitir, digəri başlayır, 2000 il civarında davam edir. Və 91-ci ildə yeni era başladı. SSR-in dağılması ilə başladı bu Avropada, müxtəlif ölkələrdə artıq nələrinsə fərqli üslubda davam edəcəyinə stimul verdi. Və bu ilk mərhələsi, keçid mərhələsi, belə deyək, pik nöqtəsinə çatmaq 2003-ə qədər oldu. 2003-də yenə də, 2003-dən 2023-ə qədər də bu tamamlanmalı idi. 2003-də bildiyiniz kimi, əgər 91-ci ildə dırnaq arası uğursuz bir əməliyyat olmuşsa İraqa qarşı, 2003-də artıq İraqı tam ram elədilər, Səddam Hüseyin öldürüldü və bu davam elədi. Ərəb baharı, Yaxın Şərqdəki hadisələr Avropada və digər Rusiyanın özündə və 2023-də belə də ki, dünyanın təmiri başa çatmalıdır. Yəni, bu biz istəsək də, istəməsək də. Və mən hətta 2021-in sonu, 2022-in əvvəl dedim, yəni, dünya düzəninə bir il qalıb dəyişməyinə, yəni, Rusiya belə qalacaq, yəni, bu formada alınmır da, əgər bu doğrudan da qalaktik bir dəyişiklikdirsə, insanların iradəsinə çox da tabi olmayan bir dəyişiklikdirsə, Rusiya belə qalıb. Necə elə oldu elə 22-ci il, əvvəl Qazaxıstanda, yanvarın ikisində o hadisələr başlayanda düşündüm ki, yəqin elə buradan başlayacaq Rusiyanın formatının dəyişməsi. Amma o tez dayandı, sonra artıq Ukrayna başlayanda dedi, hə, demək ki, belə. Yəni 2023-də, o vaxt siz də başlığa çıxartmışdınız, dünya düzəni tamam fərqli bir formada olacaq. İndi onun çeşidlərini yəqin ki, onun senari müəllifləri yaxud da aparıcıları daha çox bəlirləyə biləcək. Amma hər halda dünya dəyişir. Çünki bilirsiniz, bu yeni eranın bir eradan digərinə keçəndə bir şey, dünyada kataklizmlər olub, elə era olub ki, dünyanın su basıb, dəyişkən yolanda müəyyən müddət. Bəzən deyilər, Nuhun tufanı məhz o eraların dəyişməsinə düşüb, bəzi məqamlar olub, dünyanın bütün gil ehtiyatları yoxa çıxıb, yazılı ədəbiyyatda, daş kitabələr hamısı yoxa çıxıb. Görürsünüz, qədim elmlə bugünkü elmin arasında sanki bir nələrsə itib. Mən həmişə misal çəkirəm, məsələn, qədim dövrdə, eradan əvvəl qolunu qılınc kəsib, qırağa düşən adamı həkimlər yerinə tikirmiş və işləyirmiş. Deməli, burada ilik, sinir sistemi, deməli, o cür elm inkişaf eləyibmiş. Amma bugün olmadı. Mən bilən birinci dəfə 2017-ci ildə Türkiyədə belə bir təcrübədən keçdilər. Özə Azərbaycanlı gənc cərrah bunu elədi. Qəzada, maşın qəzasında qolu kənara düşən tikdilər və barmaqlarını tərpədə bildi. O arada nələrsə itdi. Həmin bu eraların dəyişməsində. Bu eranın fərqi odur ki, insanlar artıq his, duyğu, düşüncə, emosiyaları tamamilə arxa fona atacaq. Daha çox kainatın enerji informasiya selinə qoşulacaq. Dünyanı daha çox ovuzun içində görəcək. Bax, bu kimi bu yeni elanın tendensiyaları budur. İnsanlarda belə deyək ki, susaraq danışma tendensiyası ortaya çıxacaq. İnsana baxan kimi görsünüz, əvvəl kimsə səni aldadanda yaxud da mənfi emosiyalı bir adam olanda biz onu çova bilmirdik. Ancaq başımıza gələndən sonra bilirdik. Amma bugün hətta pis adam olduğunu bilə-bilə qarşımızda kim oturur, bilir ki, o yalancıdır, yoxsa doğruçu adamdır. Yəni, bu eranın bizə təsiridir. Əgər 2023-dən sonra, ümumiyyətlə, bu daha asan olacaq. İstənilən adam, indi siz də müsahibə alırsınız, verilişinizə qonaq çağırırsınız. Bilirsiniz ki, bu saxta danışır, səmmi danışır, yoxsa qeyri-səmmi.
Yəni bu era bizə şuuraltı olaraq, o təhtər şuur formasında bizə bunu təsir eləyir. Ona görə bu texnologiyaya biz qoşulduğumuza görə də görsən biraz o emosiyalar qalıb qıraqda. Mən elə adam tanımıram, bəlkə məktəbə gedənə qədər uşaqlar ürəkdən gülə, qəhqəhə çəkə. Amma görsən ki, insanlar da gülüş, sevinç, o uşaq vaxtı, nə bilim, babamız bir manat verdi, hop bana düşürdü ki, bizə pul verdi. O hislərin hamısı gedir. İnsanlar robotlaşır desək daha yaxşı olar. Nə ilə bağlıdır bütün bunlar? Yəni deyir, insanlar sevinə bilmir, sevinçlərini daha bölüşə bilmir, bölüşə bilmir. Yəni nədənsə həmişə narahatdır, nədənsə narazıdır. Yəni bütün bunların səbəbi sizcə nədir? Deyir bir hadisəyə 100 nəfərin 100 müxtəlif baxışı ola bilər. Onun da biri məsələn bu mən deyirəm eradır. Tutaqarsa zəlzələ olur. Din adamları deyir ki, günahlardan olur o zəlzələ. Çünki Peyğəmbərimizin hədisi var, deyir, sələm artdıqca zəlzələlər də artar. Hansısa o seismologlar deyir ki, tektonik qəzalardan irəli gəlir. Astroloqlar deyir, tutaq ki, hansısa planetar qarşı durmadan irəli gəlir. Hərə bir şey deyir, amma bəlkə hamısı da doğrudur. Bəlkə de ki, hamısı yox, tamam başqa səbəb var. Mən bunu galaktik dəyişikliklə belə deyim, əsaslandıra bilərəm. Yəni onunla əsaslandıram ki, bu yeni eraların dəyişməsi. Çünki hələ 90-cı illərdən bu barədə mən zaman-zaman məqalələr yazmışdım ki, bu şeylər olacaq. Onda smartfon telefonlar da çıxmamışdı, belə yeni texnologiyalar da çıxmamışdı. Yəni artıq bu gün çıxdı və hətta yalan detektoru da çıxıb ki, insan yalan danışanda o artıq bilinir. Bilinir ki, bu yalan danışır, yoxsa doğru danışır. Yəni, bu getdikcə o texnoloji inkişaf insanları daha çox maşınlara bənzədəcək, maşınlara meyil eləməyə başladacaq. Məsələn, elə yaxın adamlar var, 4 il, 5 il bir-birini görmür, amma hər gün görüntülü danışırlar, bu da kifayət eləyir. Bu da demək ki, hisslərin, belə deyim, arxa fona keçməsi ilə əlaqədardır. Arada internet olmadı, 1-2 gün insanlar intihar həddinə çatmışdı. Bir ara, yəni ki, biz neyini yə bilərik? Yəni, kişi oturur o bir otaqda, bu bir otaqda olan yoldaşına yazır ki, bir dənə çay gətir. Təsəvvür edin ki, səsin də çıxartmır. Bu da yavaş-yavaş, bax, mən bununla əlaqələndirirəm. Və son zamanlar biz görürük ki, fərq etməz, ən çox müharibə dönəmində bunun tez-tez şahidi olduq. Siyasətçilərdən çox, hərbçilərdən çox astroloqlar proqnoz verməyə başladılar. Və bu proqnozları təsnifatlandıranda nəyin şahidi olduq? Ukrayna müharibəsi ilə bağlı fərqli-fərqli proqnozlar verildi. Hətta Ziraddinin də proqnozu var idi, bilirsiniz. Sonra mənə vermişdi. Belə dedilər ki, o proqnoz da heç özünü doğrultmadı. Amma astroloqlar danışdı, daha çox danışdı. Düz biraz indi fasilə verilib. Ən çox da danışılanlar nə idi? Müharibənin nə zaman sonuclanacağı, nə qədər davam edəcəyi və bir də başqa bir məsələ. Rusiya prezidenti Putinin devriləcəyi gün və yaxud da ki, ona sui-qəsd olacaq, öldürüləcək və ayrı-ayrı fikirlər var idi ki, necə öldürüləcək, yataqda ölü tapılacaq, yoxsa harda ölü tapılacaq, bu fikirlər də var idi. Və sizin özünüzün bununla bağlı bir araşdırmanız oldu mu? Yox, siz tərəfdə hər halda elə bir proqnoz görmədik. Hər il 25 proqnoz verim, Ukrayna ilə də bağlı demişdim, amma biz siz 2019-cu il üçün proqnoz verin, elə sizdə də onu danışmışdım. Dedim, 3 dəfə müharibə eləmək şansımız var Qarabağda. 2019, mən 20-dən danışmıram. Fevralı göstərmişdim, may göstərmişdim, bir də oktyabrı. Fevralda, Xocalıda baxça tikdi ermənilər, bu bizim heç siyasımıza dəyən bir şeydi. Dedim, şansımız var. May ayında bəlli, Paşinyan gəldi Şuşada, yallı getdi, paytaxt elan elədi, onda da bizim əsasımız var idi, amma etmədik. Və oktyabrda da Dağlıq Qarabağdan kənarda olan Ağdamda hərbi əməliyyat keçirdi ermənilər. Amma bunu astroloq müharibə eləyəsi deyir, sadəcə o mümbit şəraiti deyə bilir. Və burada da mən hətta bu ilin sonlarına yaxın Ukraynada oldum. Orada müəyyən siyasi adamlarla, media ilə, yəni 2014-cü il hərbisində hətta döyüşən polkovniklərlə də görüşdüm. Yəni təkcə astroloji hesablama onu ödəmir. Onlarla söhbət əsnasında dedilər, mümkün deyil. Yəni, Rusiya aldığı ilə kifayətlənəcək. Təbii ki, insanların da rəylərini gərək nəzər alaq. Və burada Rusiyanın, dedilər, uzağı yenə də sakit şəkildə Donbası bütöv götürə biləcək, başqa heç nə gözləmirik. Və proqnozlarda da, indi mən orada tutaq ki, Amerikanın müdaxilə edə biləcəyi ehtimalı nəzərə ala bilmirəm, yaxud da
İngiltərənin, Boris Johnsonun nə edəcəyini biz bilmirəm. Mən orada Zelenski və Putin o personajlarını belə deyək, qarşı-qarşıya qoyub müdaxilələrə baxırıq. Və onda gördüm, müharibə ehtimalı yoxdur, yəni orada. Amma sonradan başladı, hətta təzə başlayanda gördünüz, Rus ordusu gəldi, heç bir müqavimətlə rastlaşmadı. Zelenskiyə dedilər, gəl çıx get. Yəni gedə bildiyi halda elə yenə həmin şey ola bilərdi. Amma bu getmədi, iradə göstərdi. İradə bəzən o proqnozun əksini göstərə bilir. Və elə Ukraynadan danışırsa Qarabağa dair də proqnozlar hər kəsi maraqlandırır. Çünki bizim üçün vacib prioritet Qarabağdır. Və Qarabağda artıq Laçın dəhlizindən çıxdılar. Ermənilər də çıxdı, Rus hərbçiləri də çıxdılar və yerini dəyişdi. Tam çıxmaq da sayılmaz. Amma Rus hərbçilərlə bağlı yəni deyirlər ki, 5 il müddət var, yəqin 5 il müddətdə də çıxacaqlar. Hərçənd ki, onun tez bir zamanda çıxarılması ilə də bağlı fikirlər var idi. Nələr Qarabağda vəziyyət necə dəyişəcək? Yəni bu da bizim üçün maraqlıdır. Yeni müharibə ehtimalı varmı? Yəni bu ola bilərmi və yaxud da ki, sülh bağlanacaqmı? Nə baş verəcək Qarabağda? Siz Afət xan, deməli 90-cı illərin ortalarından mən bir sözüm var ki, Qarabağ heç vaxt Azərbaycandan qopmayacaq, Qarabağ heç vaxt müstəqil olmayacaq və Ermənistana birləşməyəcək. Mənə onda rişxənd eləyənlər var. Ümumiyyətlə, elə danışanlara rişxənd eləyənlər var. Şuşanı yuxuda görərsiniz filan. Bizim ordunun elə gücü yoxdur. Aprel döyüşlərindən sonra mən bir 70-ə qədər öz tanıdığım adam gördüm ki, sosial şəbəkələrdə üzr istədi ki, mən yanlış düşünmüşəm. İndi görün 44 günlükdən sonra nə qədər düşüncələr dəyişə bilər. Hətta milli kimliyimizi dərk edənlər oldu bundan sonra. Heç bir müharibə olmayacaq. Zaten müharibə harayla olmalıdır ki, yəni Ermənistan müharibə edəcək hala gəlməsi üçün minimum 30 il lazımdır. Ona qədər biz də yerimizdə qalmayacaq təbii ki. Mən Xankəndi, Xocalı, Xocavənd və Ağdərə ilə bağlı narahatçılığım yoxdur. Mənim narahatçılığım Zəngəzur dəhlizi ilə bağlıdır. O da olacaq, amma çətin. Adını çəkdiyiniz torpaqlarımız, yəni xəbər. O barədə qətiyyən narahatçılığım yoxdur. Müddət göstərmək olarmı ki, nə qədər müddətə özümüzə qayıdacaq? 2023 deyək. Yəni 2024-də biz bu efirdə olsaq inşallah artıq o problemin olmadığını olmadığı barədə danışacağıq inşallah. Yəni bütün Qarabağdan danışacağıq. Yəni 2023-də tamamlanır. Yəni deyirəm ola bilər 2024-də biraz keçsin. Amma yəni 2023 həll edici. O barədə problem yoxdur. Əhali qalacaq. Mən demirəm. Birdən bəziləri deyir ki, tamamilə çıxılmalıdır. İndi status falan deyirlər. Olan heç bir olmayacaq. Yəni erməni halısında yaşayacaq. Yəni vətəndaşlığımızı qəbul edənlər yaşayacaq. Yəni qəbul edənlər də olacaq. Olacaq. Yenə də var deyirlər. Və amma problem dediniz Zəngəzur dəhlizi. Zəngəzur orada uzana bilər də. Yəni əvvəl axır o yəni tək İran müdaxiləsi deyil, tək Rusiyanın maniyəsi deyil. Burada başqa yəni ki güclər də var ki. Yəni ona açığı mərhələ var da. 2023-ün fevralına qədər bu həll olması ola bilər 4-5 il uzansın. Mən yəni narahatçılığım odur. Demirəm Zəngəzur dəhlizi olmayacaq. Təbii prosesdir. Bilirsiniz, bu onsuz da olacaq. Turan dövlət, o Turan zolağı yaranacaq. Sadəcə bu təbii prosesin qabağını heç kim ala bilmir. Sadəcə yubada bilirlər, badalaq vura bilirlər, ləngidə bilirlər. O belə bir hal. Ona görə deyirəm, yəni fevrala qədər çatdırmasaq biraz uzana bilər. Amma Turan dövləti, Turan birliyi deyək ki, yaranacaq. Yəni ki, bunun qarşısı alınmayacaq. Yox, bəli. Məsələn, artıq mən yaradığım əsas qolundan bir də Güney Azərbaycandır. Orada indiyə qədər, belə deyəlim, 45-ci ildən, 45-46-cı Pişəvəri dövlətindən sonra ilk dəfədir ki, bu qədər təşkilatlanma var və bəzən siyasilər də deyir, am məsələsidir. Yəni, hər an hər şey ola bilər. Hətta mən Güneylilərlə danışıram, milli fəallarla. Deyirlər, məsələ həll olub. Sadəcə Kəngər körfəzinə qədər, indi Fars körfəzi adlandırılar. Kəngər körfəzi də Azərbaycan ərazisinə aid olub olmamasının mübahisəsi gedir. Sanki Təbriz, Ərdəbil, Urmiya, Zəncan hamısı həll olub. Oranı, yəni bizim tarix torpaqdır və okeanlara çıxış olan yerdir. Deyir, oranın söhbəti gedir. Yəni, bax, belə bir vəziyyətdir. Və çox zamanda daha çox səslənən fikirlər sırasında 3-cü dünya müharibəsi olacaq, Rusiya nüvə silahından istifadə edəcək və bu fikirlər də var. Bu gözlənilir. Valla, o iradəvi şeydir, amma olası deyil. Yəni, o, mən hərbi mütəxəssislərdən də soruşuram,
Yəni proqnozda yoxdur. Üçüncü dünya müharibəsi nüvəsiz üçüncü dünya müharibəsi ola bilər. O da artıq baş verir. Yəni məncə o qaydaları var da 4-5 ölkədən daha artıq qoşulursa artıq o dünya müharibəsi. Sadəcə döyüş meydanı Ukraynaya götürüblər. Amma yenə də məsələn dünya gücləri də sakit durmur. Mütləq Çinlə Tayvanın arasında nələrsə başlayacaqlar. Çünki bir yer ki, kütləvi şəkildə silahlanır, o dramaturgiya da var. Deyir, əgər səhnədə yuxarıda o divardan tüfəng asılıbsa, tamaşa boyu mütləq ondan istifadə edəcəklər. Yəni, o da silahlanır, bu da silahlanır. Bir vaxtlar biz də silahlanırdıq. İnsanlar deyir ki, bu qədər yalandan silah alırıq, neyin edəcək? Amma gördülər ki, neyin edək? İndi təzəlikcə bir neçə gün öncə Amerika təzdən küllü miqdarda silah yardım elədi Tayvana. Çin də o tərəfdən. Yəni, bu mütləq olacaq. Hansı... Yəni, Çin-Tayvan savaşı olacaq. Mütləq olacaq. Üstəlik, Çin Pakistanı silahlandırır, az qala təmənnasız Hindistana qarşı. Çünki bu prosesdə Rusiya və Çin sıradan çıxsa, dünyanın ikinci qütbü, ikinci gücü Hindistan olacaq. Belə deyim. İndi artıq demək olar ki, üçüncü olmaq üzrə, əgər bu müharibədə Rusiya udursa, Çindən sonra dünyanın üçüncü gücü Hindistan olacaq. Və tez-tez səslənir ki, Türkiyədə müharibəyə cəlb olunur və Yunanistanla müharibəyə cəlb olunur. Ümumiyyətlə, nələr olacaq? Ümumiyyətlə, regionda yeni bir müharibə gözlənilirmi? Hərçənd ki, artıq gərginlik ocaqları var. Ya Türkiyə yaxın 10 ildə heç bir müharibədə, yəni hesablamalarıma görə yaxın 10 illikdə hər hansı bir müharibəyə qoşulmaq ehtimalı yoxdur. Məsələn, hərbi əməliyyatlar apara bilər Suriyada, İraqda, öz ərazisində. Cənubi Qafqazda tutaq ki, amma hansısa bir müharibə. Yunanistanla Türkiyənin arasında heç vaxt müharibə olmayacaq. O vaxt o Mavi Mərmərə gəmisinə İsrailin müdaxiləsi zamanı da Liberman İsrail tərəfdən, Erdoğan bu Türkiyə tərəfdən bir-birinə qarşı ittihamlar, müharibə hədəsi deyirdilər. O vaxt da mən açıqlama verdim ki, İsraillə Türkiyənin arasında heç bir müharibə olmayacaq, heç zaman. İran-İsrail arasında hər an ola bilər. Hər an ola bilər, tək ki bizim ərazidən istifadə olunmasın. Ehtimal var mı ki, Azərbaycan ərazisindən istifadə olunmasın? Deyilənə görə. Yəni, dünya mediyası, indi biz də deyəməsə, dünya mediyası deyir ki, İsrail məhz Azərbaycandan, bir də o tərəfdən unutdum, Bəhreyndir, Yəməndir, yoxsa hansı ölkədir. Yəni, İranın cənubundan. Bu iki dövlətdən birindən istifadə edir. Çünki bizdən istifadə edirsə, İranın ballistik raket atma ehtimalı var cənub bölgələrimizə. O da fəlakət ola bilər. Ona görə də inanmıram ki, bizdə buna icazə verələr. Hər halda hər iki tərəfdən ölənlər arasında soydaşlarımız da ola bilər. Bir dənə narahatam ki, yəni İrandan İsrail savaş yeri başqa yerdə eləsin. Məhz Azərbaycan ərazisindən istifadə eləməsinə. Bu söhbət çoxdan gedir. Bəli, İran tərəfi də tez-tez Azərbaycan tərəfinə ittiham edir ki, İsrail bizim sərhədlərimizdə bir yaxınlığında baza tikir və s. və ilə axırı işğaldan azad olmuş ərazilərdə, ən çox da Zəngilan rayonunda. Baza kimi əsan olsa da Rusiya tikərdi də. Yəni, İranın belə iddiaları var. İddialar. Yəni, siz də rastlaşırsınız. Konkret olaraq İsrailə deyir, amma Azərbaycanı da ittiham edir dolayısı yoldan ki, İsrailə qucaq açırlar. Ola bilər o harop silahına filana görə deyir. Adi camış verməz, Zəngilan da açmaz deyir. Bunun altında yəqin böyük bir baza quracaq. Yəni, belə ehtimal... Xoflanır. Xoflanır, həm də öz aləmdə tədbirli davranırlar. Öz əleyhimizə danışanda hamısı Azərbaycan kökənli İnsanlardan, biri deyir, nə bilim, şirin quyruğu ilə oynama, biri bir bəyanat verir, biri başqa. O, hamısı Azərbaycanlıları danışdırırlar ki, güya millət qarşı durması olsun, amma onlar əqidəcə o milli şuuru olmayan adamlardır. Onlar sırf Fars rejiminin qulluqçularıdır, o ideologiyanın adamlardır. Orada artıq insan milliyyətdən çıxır. Yəni, bu bizi iki tayda olan qardaşları qarşı-qarşıya gətirə biləcək amil deyil. Belə. Təşəkkür edirəm, çox sağ olun. Çox sağ olun, Ağat xanım. Və xatırladım ki, dəyərli izləyicilərimiz, studiyamızın qonağı astroloq Səvoy Rəhimli idi və onun maraqlı fikirlərini dinlədiniz. Sağ olun, salamat qalın.